belə bir şey olar, Allah özü dəvət eləsin, gələsən dəvətimə cavab verməsin. Belə bir şey ola bilməz. Aləmlərin Rəbbi səni dəvət eləsin ki, gəl mənim qapıma səni bağışlayım, gələsən səni gözlə də, sonra rədd eləyə deyə bağışlamıram. Əleyhissalam deyir, ma həkəza zənnubik. İlahi, bizim sərin barədə zənnimiz, gümanımız belədir. Mən səni belə tanımamışam ki, mən sənə tərəf gəlmək istəyim, sən məni qəbul eləməyəsən. Bir olda ki, sən özün mən dəvət eləyirdin. Biz Allahı belə tanımamışıq. Özü Allahın dəvəti insanı dəvət eləməsi insanı çox şövqləndirir. İnsanı elə dəvət eləyir ki, insan şövqlənsin, gəlmək istəsin. Belə şövqlə səni çağıra, gələsən ümidlərini puç eləyə, Allah belədir. Özü səni də dəvət eləyir, ya ibadiyəlləzinə əsrafu ələ ənfusihim. Ay, özünə zülm eləyən bəndələrim. Ay, ömrünü israf eləyən bəndəm. Ay, həyatını puç eləyən bəndəm. Bizdən danışır, bizə müraciət eləyir. Mənim kimilərə. Sonra nə deyir? La təqnətu min rəhmətillah. Allahın rəhmətindən naümid olma. Özə görürsən necə deyir? Ay, özünə zülm eləyən bəndəm. Sən günah eləmişsən, o səni bəndəlikdən çıxartmayıb. Deyə bilərdi, ay insan, ümumi də müraciət eləyə bilərdi. Yox, deyir elə, sən günah eləmişsən, zülm eləmişsən, ömrüvü israf eləmişsən, yenə mənim bəndəmsən, ümidi üzmə məndən. O, belə dəvət elə, insan gör nə qədər şövqləndirir. İnsanı günahkara belə Allah elə dəyər verir ki, özünü birdən qayıtmaq istəsən, düzətmək istəsən, sən mənim bəndəmsən, ha, narahat olma. Mən səni qəbul eləyirəm. Səmimi öz içimizdə fikirləşək, nə qədər vaxtı Allahı gözlədirik. İllərlə də bizi gözləyir ki, bəlkə bu nə vaxtsa başa düşək ki, qayıtmaq lazımdır. İllərlə deyir. Keçən Ramazan da belə idi, bu Ramazan ayı da belə. Ondan əvvəlkində də belə idi. Bir dəyişiklik yoxdur. Amma Allah gözləyir ki, nə vaxt dəyişmək istəyəcəksən, nə vaxt düzəlmək istəyəcəksən. Bila, mən sənin intizarını çəkirəm, səni gözləyirəm. Bir dənə qərar ver də, bir dənə iradə elə ki, bu gündən qutardım, gör, kömək eləyirəm sənə yoxsa. Bir dənə yoxla da bunu bir dəfə. O qədər günahları yoxlamışıq ki, heç nə də çıxmayıb. Bir dəfə də bunu yoxla da, de, Allaha tərəf söz ver qayıtmaq istə, gör rəhməti sənə şamil olur, yəni bir dəfə yoxla. Gör kömək eləyir, gör əlindən tutur səni, yoxsa yox. Gör necə rəftar eləyir səninlə. Allah günahkar bəndəsin belə dəvət eləyir. Qayıt mənə tərəf, mən səni gözləyirəm, deyir. Bizə bir söz insanla necə rəftar eləyir, elə bil dünyada heç kəs yoxdur, bir dənə sənsən, bir dənə də Allah. Belə rəftar eləyir insandan. Hər kəsdən bu belə xüsusi. Biraz insan düzgün düşünsə, baxar görür, Allah elə rəftar eləyir. Elə bir məndən başqa heç kim yoxdur bu dünyada. Mən layiq deyirəm ona. O bunu belə istəyir. O istəyir mən qayıdım. Başqa hədisi qüdsi də var, deyir. Qəribə hədisdir, bu hədisdir, əgər insanlar bilsəydilər ki, bəndəmin mənə tərəf qayıtmağım mən nə qədər istəyirəm, bəndəmin mənə tərəf qayıtmağından mən nə qədər xoşhal oluram, bilsəydi, deyir, şövqündən ölərdi insan. Ölər, insan ölər, hədisdir bu, tərifdir bu. Allah deyir, bir dənə başa düşə bilsən, o pərdə sənin gözündən çəkilə, başa düşəsən ki, sənin tövbə eləməyinlə mən nə qədər sevinirəm. Onu başa düşsən var, ölərsən. Taqət gətirə bilməzsən. Mən bu qədər sənin mənə qayıtmağını istəyirəm. Deyəsən, ilahi, sən dəvət eləmişsən, mən də gəlmişəm. Tövbə nədir? Tövbə peşmançılıqdır. Mən də peşman olanlardan. Tövbə etiraf eləməkdir. Mən etiraf eləyirəm, səhv eləmişəm. Mən demirəm ki, ilahi, yaxşı eləmişəm. Mən etiraf eləyirəm ki, mən səhv eləmişəm. Mən düz eləməmişəm. İlahi, məni necə istəyirsən danla. Necə istəyirsən məni danla. Amma yetər ki, məni bağışla. Mən razıyam, nə istəyirsən mənə denən. Də
denən sən vəfasızsan, sən xəyanətkarsan, sən pissən, sən ədəbsizsən, nə istəyirsən mənə denən, ilahi. Yetər ki, denən ki, axırda ki, səni bağışladım. Çünki mən buna möhtacam. Mən buna layiqam onsuz da. Məni necə istəyirsən danla, amma sonda denən səni bağışladım. O qədər danla ki, axırda məni bağışlayasan. O qədər danla məni. Amma bilim ki, bu danlağın sonu təmizlənməkdir, paklanmaqdır. Mən bu danlanmağa razıyam.